Məndə yaranan ilkin təsəvvür ondan ibarətdir ki, Rusiya Ermənistanla münasibətlərini məğlub dövlətlərlə münasibətlər kimi qurur, Azərbaycanla münasibətlərini isə qalib dövlətlə münasibətlər kimi qurur. Aydın görünən reallıq budur. Təbii ki, dövlətlər arası münasibətlər emosiyalardan həmişə uzaq olur və dövlətlərin strateji maraqlarına söykənir. Rusya aydın şəkildə gördü, hiss etdi ki, Azərbaycan regionun güclü dövlətidir. Mənaqışənin dinç vasitələrlə tənzimlənməsi istiqamətində 1994-cü ildən başlayaraq ATƏT-in Minsk qrupu çərçivəsində Azərbaycan öz üzərinə düşən bütün addımları atdı və dünyaya nümayiş etdirdi ki, Azərbaycan beynəlxalq hüquq normaları çərçivəsində humanizm prinsiplərini ailə tutaraq Münaqişənin dinc vasitələrlə tənzimlənməsinin tərəfdarıdır. Amma bununla yanaşı ölkəmiz bütün istiqamətlərdə özünün potensialını da, xüsusilə də hərbi potensialını formalaştırdı və bu dünyanın gözü qarşısında baş verirdi. Cənab prezident dəfələrlə qeyd edirdi ki, əgər dinc vasitələrlə münaqişənin tənzimlənməsi baş tutmasa, Azərbaycan hərbi yolla öz torpaqlarını işğaldan azad edəcək və ölkə prezidenti dediyi ki təsdiqləndirdiyi fikirlərə uyğun olaraq da addım atdı. Və təbii ki, güclü ölkəylə əməkdaşlıq etmək istəməyən dövlətlərin sayı da çox olacaqdır. Diqqət yetirsək görərik ki, xüsusilə də son illərdə Azərbaycanla əməkdaşlıq etmək istəyən dövlətlərin arealy daimil olaraq genişlənməkdədir. Çünki Azərbaycan həm dünya siyasətinə təsir göstərə bilir, həm də ki, Cənubi Qafqaz regionunun gələcəyinin konturlarını müəyyənləşdirən dövlətdir. Və bir məqamda xatırlatmaq istəyirəm. Ölkə prezidenti vurğulamışdı ki, nəyin, nə vaxt, nə zaman ediləcəyini, necə ediləcəyini hamıdan yaxşı bilir. Siz diqqət yetirin, Azərbaycan hansı tarixi şəraitdə və zamanda torpaqlarının işğaldan azad olunması istiqamətində fəaliyyətə başladı, aktiv hərbi addımlar atmağa başladı. O dövrdə ki, artıq Avropa İttifaqının Enerji təhlükəsizliyinin təmin olunmasında Azərbaycan özünün həll edici mövqelərini qətilləşdirdi. Cənub qaz dəhlizinin mühüm seqmentlər üzrə həyata keçirilməsi yekunlaşdı və artıq təbii ki, Avropa aydın hiss etdi. Avropada aydın təsəvvürlər yarandı ki, Rusiyadan siyasi asıllığının azaldılması birbaşa Azərbaycandan asılıdır. Və belə olan halda Azərbaycanın istəyinin əsasını ibarət idi. Ədalətli mövqelərinin dünya tərəfindən qəbul olunması, ərazi bütövlüyü məsələsində dünyanın Azərbaycanın haqlı mövqelərini dəstəkləməsi. Bu da baş verdi. Diqqət yetirsək görərik ki, son illərdə, mən az öncə bunu vurğuladım, bütün beynəlxalq platformalarda Azərbaycanın ərazi bütövlüyü məsələsi prioritet kimi qəbul olunurdu. Və başqa kontekstdə müzakirənin tənzimlənməsi məsələsi perspektivləri görünmürdü bu Azərbaycanın böyük siyasi qələbəsidir